Bir zamanlar Azərbaycanlıların soyad sonluğunu avtomobil seriyası kimi yazmağı təklif etdiyinə görə, yerli media onu Əli Həsənaz kimi təqdim etməyi xoşluyur. Birisi Fuad Ələsgərovdu, hüquq-mühafizə orqanlarında işgəncələri, istintaq işgəncələrinin, şərləmə və qara piyarın, sikli siyasi texnologiyaların Ələsgəridir. Biri Natiq Əmirovdur, vergi və maliyyə sistemini uzun illər ərzində buzov kimi əmib sinsidiyinə görə ona bu familiyanı taxıblar. Bir başqası Əli Əsədovdur ki, bir neçə il əvvəl məqdul nazir Eldar Mahmudovla bağlı qalmaqallı ifşa kampaniyalarının mərkəzində dayanırdı. Onu işdən qovmaq qərarı da vermişdilər, amma lap qapının ağzından geri qaytardılar ki, getmə, sənə bənziyən ılımlı, dil bilən, söz anlayan başqasını tapmaqda çətinlik çəkəcəyik və qayıdıb oturdu işinin başında yaxud da ayağında. Amma hər halda Əli Həsənovdan başlayaq, çünki o mətbuata daha yaxın adamdır. Media və digər sahələri də əhatə edən nəhəng korrupsiya şəbəkəsi yaradıb, özü də bu korrupsiya şəbəkəsi ilə tez-tez fəxr edir. Bəlkə də yeni bir şeylər danışmayacağım. Ən yeniləri ən yeni üsullarla gizlədirlər, gizlədə bilmədikləri ilə də açıq fəxr edirlər. Məsələn, ölkədə söz azadlığı üzərində qoyulan yasaqlardan da ən çox qazanan elə prezidentin köməkçisi Əli Həsənovdur. Həyat yoldaşı və oğlu onun bu korrupsiya şaxələrinə uğurla nəzarət edirlər. Həyat yoldaşı Sona xanım Vəliyeva Kaspi adlı əhəmiyyətsiz bir qəzetin təsisçisidir, Milli Teleradio Şurasının üzvüdür, təhsil sektorunda biznes layihələri var, universitetə hazırlıq kursları var, liseylər idarə edir. Oğlu Şamxal Həsənovun da başqa biznes sahələri ilə yanaşı Araz Radiosunun sahibidir və teleseriallar da çəkir. Onun rəhbərlik etdiyi Kaspi Global şirkəti Azərbaycan telekanallarında xarici teleseriallara qoyulan qadağadan yararlanan production şirkətlərindən biridir, bəlkə də birincisidir. Teleseriallara qadağanı Şamxal Həsənlinin anası Sona Vəliyevanın da üzv olduğu Milli Teleradio Şurası qoyub. Atası Əli Həsənov isə hökumətin bu addımının yerli teleserial istehsalçılarına dəstək məqsədi daşıdığını izah etmişdi. Elə bu şəkildə də rəsmən demişdi ki, biz dünyanın heç bir xalqından, millətindən və televiziyasından geri qalmaq istəmirik. Geri qalmamaq üçün də mütləq şəkildə bizim milli ruhda çəkilmiş seriallarımız və filmlərimiz olmalıdır. Milli ruhda teleserialları isə əlbəttə Əli Həsənovun oğlu və dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına çəkməlidir ki, başqalarının bu temaya nə gözü düşsün, nə də könlü sevsin. Amma seriallar Həsənlinin ailə əlaqələri hesabına inkişaf edən yeganə media biznesi deyil və bəlkəsiz də həmin biznes imperiyasının kiçik həlqələrindən biridir. Və burada çox maraqlı bir milli kolorit də var ki, xarici radioların Azərbaycan ərazisində yayımını qadağan edən İlham Əliyev, məsələn, BBC-nin yayım tezliyini başqa bir xarici dövlətin, İranın vətəndaşı olan Sirus Xaçxaniyə verib, çünki Sirus bəy, Əli Həsənovun milli kaloritli media biznesinin tərəf müqabilidir. İran vətəndaşı Sirus Xuçxaninin partnyoru isə Əli Həsənovun həyat yoldaşının yaxın qohumu Azər Vəliyevdir. Bir də Bakı Mətbuat Klubu adlı balaca biznes strukturu da var. Bu da media sahəsidir və əlbəttə lap xırdalığına qədər şəriksiz fəaliyyət göstərməlidir. Əli Həsənovun mətbuat klubu varsa, bütün başqa təşəbbüslər blok olunmalıdır, bütün başqa mətbuat klubları da bağlanmalıdır. Onlar da elə bunu elədilər. Bir də Türkiyə mənşəli Fətullah Gülən sektasının Azərbaycandakı təhsil şəbəkəsi vardı, indi onların əksəriyyəti Əli Həsənovun ailə biznesinə daxil edilib. Hətta bunu vaxtıyla Əli Həsənovla birlikdə işləyən, sonradan prezident yanında strateji araşdırmalar mərkəzində işləyən, daha sonra isə həmin o strateji araşdırmalara ehtiyac olmadığından harda nə işlə uğraşdığı bəlli olmayan Fərhad Məmmədov da açıq söyləmişdi. Demişdi ki, Azərbaycanda kim onların izinə düşüb axtarmaq istəyirsə ki, kim onlarla əlaqədədir, ilk növbədə onların Türkiyədə hansı sahədə çalışdığına diqqət yetirmək lazımdır. Bura ilk növbədə təhsil hazırlıq kurslarını aid etmək olar, daha sonra tibb ocaqlarını və kütləvi informasiya vasitələrini.
Onu da qeyd edim ki, nə mənim, nə mənim həyat yoldaşımın, nə övladımın adına hər hansı hazırlıq kursları, təhsil müəssisələri yoxdur. Nə mənim, nə həyat yoldaşımın, nə övladımın adına radio və productionlar yoxdur. Nə mənim, nə həyat yoldaşımın, nə övladımın adına hər hansı bir klinika ya tibb müəssisələri də yoxdur. Fərad Məmmədov bu eyhamları havaya tullamamışdı, elə birbaşa Əli Həsənova aid olsun deyə bu qədər detallı xırdalamışdı. Əli Həsənovun ailə üzvlərinin nəzarətində olan biznes qurumlarının qısa siyahısını xatırladaq ki, ürəyinizdə xal qalmasın, əmin olasınız ki, prezidentin köməkçisinin dolanışıq və güzəran problemi cib xərcliyi dərdi yoxdur. Araz Teleradio məhdud məsuliyyətli cəmiyyəti faktiki rəhbərliyi Əli Həsənovun oğlu Şamxal Həsənli həyata keçirir. Golden Prince məhdud məsuliyyətli cəmiyyəti sahibi və rəhbəri Əli Həsənovun həyat yoldaşı Sona xanımın yaxın qohumu Azər Vəliyevdir. Caspi Education məhdud məsuliyyətli cəmiyyətinin hüquqi təmsilçisi və sahibi Əli Həsənovun həyat yoldaşı Vəliyeva Sona Məhəmməd qızıdır. Caspi Global məhdud məsuliyyətli cəmiyyətinin hüquqi təmsilçisi və sahibi Əli Həsənovun oğlu Həsənli Şamxal Əli oğludur. Caspi Tibb Mərkəzi, Xətai Estetik Klinikası və aptek də daxil olmaqla Əli Həsənova aiddir. Mətbuat evi məhdud məsuliyyətli cəmiyyətinin qanuni təmsilçisi Əli Həsənovun oğlu Şamxal, sahibi Əli Həsənovun həyat yoldaşı Vəliyeva Sona Məhəmməd qızıdır. Caspi S qanuni təmsilçisi Vəliyeva Sona Məhəmməd qızıdır. Təsisçi Vəliyeva Sona Məhəmməd qızının özüdür. Caspi Co mənzil tikinti kooperativi qanuni təmsilçisi və sahibləri Əli Həsənovun oğlu, həyat yoldaşı və bir iki başqa qohum əqrəbasıdır. Caspi AS şirkətləri də var və ümumiyyətlə Azərbaycanda Caspi brendi ilə gözünüzə dəyən nə varsa götürüb Əli Həsənovun gözünə soxa bilərsiniz. Bu, onun halal haqqıdır. Beynəlxalq mətbuat mərkəzi də dediyim kimi onundur. Caspi mətbuat yayımı məhdud məsuliyyətli cəmiyyəti də onundur və bunların hamısı Bakıda Fikrət Əmirov küçəsi 1 ünvanında qeydiyyata alınıb. Caspi adlı əhəmiyyəsiz, ictimai rəyə heç bir təsiri olmayan, amma bütün illərdə Kivə Dövlət Dəstəyi Fondundan qrant alan qəzet də Həsənovlar ailəsinin divar qəzetidir. Bundan əlavə Həsənovlar ailəsinin Türkiyədə də biznesi var. Əli Həsənovun oğlu Caspi Global Turizm İnşaat Taşımasılıq İthalat İxracat Limited şirkətinin 99%-lik sahibidir. Şirkət Türkiyədə göydənənlər də daxil olmaqla yaşayış binaları tikmək üçün lisenziya sahibidir. Bu korrupsiya alətləri üzə çıxanda isə prezidentin köməkçisi vüqarla bildirmişdi ki, bütün bunları mənim ailə üzvlərim alın təri ilə qurub yaradıblar və mən onlarla fəxr edirəm. Əli Həsənov bir də Miraç Əliyev adlı bir azərbaycanlı iş adamı ki, Rusiyada inşaat işləri ilə məşğuldur, onunla birlikdə jurnalistlər üçün ev tikir. Dövlət vəsaiti hesabına və əlbəttə prezidentin sərəncamı ilə ayrılan pullarla tikilən bu evlərin inşaatını yalnız onun köməkçisi qamarlaya bilərdi. Ya da qismət olmalı deyil ki. Bilmirəm, dedim ya yox, hər halda İlham Əliyev Əli Həsənovu da birinci dərəcəli vətənə xidmət ordeni ilə təltif edib.